ıstıram balam, ıstıram balam, ıstıram balam. Sensiz geceler kan verir yaram, ey şehit balam, ey mazlum balam, ey balam. İndi isə sözü verirəm Fövzi Əkrəmə, sözü mənim qardaşıma, dostuma, partiya başqanı. Bismillahirrahmanirrahim. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh. Sayın Böyükəlçi, sayın millətvəkilləri, saygı, dəgər, şan şərəfli Azərbaycan xalqı, axşamınız xeyirli olsun. Mən indi dünyanın ən mutlu, ən xoşbəxti, ən şadı mənəm inşallah. Öylə görürəm ki, çünki Məhəmməd Hüseyn Şəhrəyar dastan yazdı Azərbaycan üçün, amma bu topraqları görmədi. Mən 90 illərində Azərbaycan haqqında Azərbaycanı görmədən bin bir parçadan oluşan Əlif Leylə və Leylə dedikləri, onu yazdım Azərbaycanın haqqında, şanın haqqında, varlığı haqqında, uyğarlığı haqqında, adəti haqqında, görənəki insanları, yiğidləri, şəhidləri haqqında yazdım Azərbaycanı görmədən. Onu da benim ustadım Vaqif Muallim Bey onu çap etdi kendi hesabına, sağ olsun. Böyləcə bugün de geldik işte Allah'ın sayasından Irak demokrasiye yönlendi. Bu güzel yüzleri gördük. En yüksek sesimizle biz buradayız, biz varız, biz Türküz, biz Iraklıyız, biz Azerbaycanlıyız diyebiliriz, hamdolsun. O dastanda hatırıma gelenlerden zaten bizim güzel şairimiz Zelim Xanlı güzel şiir okudu Kerkük hakkında. Ben de o zaman Azerbaycan'ın hakkında demişim, Azerbaycan azizimen, yolun Kaf Dağı olsa dağları delerem ben. Yolun Kaf Dağı olsa dağları delerem ben, aşkın için derimi soysalar gülerem ben. Ben Kerkük'de yaşırsam da kulak ruhum sendedi, bir Azeri çocuğu ağlasa bilerem ben. Gelsem seni görmeğe billahi öldürürler, gelmesem yakin ol ki aşkından ölerem ben. Baba bir gün, baba bir gün, baba bir gün Qarabağ'dan, yar yaxşı Qarabağ'dan, tüm dünyadan vazgeçsem vazgeçmem Qarabağ'dan. Bunu da söz veririm inşallah yakın zamanda yine tedbirde bizim Irak elçisi Qəzənfər Paşayevin yardımıyla ve Vaqif müəllimin yardımıyla ve milletvekili Gənira Hanım'ın inşallah yardımıyla o yazmış olduğum dastanı büyük bir sayıda çap olanacak. Azerbaycan'ın bütün evine, bir teker teker tümüne armağan ulaşacak. Herkesin evine ulaşacak inşallah. Son sözüm deyirəm, yara çıksın, yara çıksın, seleyin yara çıksın. Her kim Bakini sevmez, her kim Kerkük'ü sevmez, her kim Türkleri sevmez, her kim bizleri sevmez, her kim sizleri sevmez, gözünde yara çıksın. Ellerin
İndi isə sözü mənim gənclik dostum Mustafa Ziya'ya verirəm. Hörmətli səfirim, dəyərli arkadaşlar, bütün qatılan axşamınız xeyirli olsun. Kərkük ilə Azərbaycan arasında mədəni əlaqələrdən bəhs etmək aynı ev içərisində iki qardaşın, iki bacının aralarındakı arkadaşlıktan, dostluktan, konuşmaktan bahsetmek kimin bir şeydi. Bizim aramızda hiçbir zaman öyle iki ülke, iki devlet arasındaki alaka kurmak gibi bir sıkıntımız olmayıp, biz her zaman kardeş kimin gelmişik, gitmişik, aynı derdi, aynı tasayı, aynı şadlığı, aynı sevinci paylaşmışık. Biz farklı bir millet değiliz, farklı bir halk değiliz. Harada yaşarsak o toprak bizim toprağımızdı. Bizim için sınırlar, serhatlar söz konusu değil. Bu medeni alakalardı. Bir halk dünyanın her yerinde aynı şekilde alakalarını devam ettirebilir, dilini devam ettirir, edebiyatını devam ettirir ve medeni alakalarını, sosyal, içtimai alakalarını devam ettirir. Ben dikkat ederseniz Kerkük ağzı konuşuram. Ne Türkçe ne şey konuşuram. Zannedersem de anlamadığınız kelime yoktu. Var mı anlamadığınız bir kelime içinde? Yoktu. Biz Kerkük'te böyle selaşırık. Bu şekilde selaşırık. Hoyratlarımız da bu şekilde değil. Onun için bizim aramızda alakalardan bahsetmekten daha fazla biz daha fazla görüşmemiz gerekir. Bu alakaların sıcak tutulmasında emek veren bütün ilim adamlarımıza, edebiyat insanlarına ve hepsinden başında da Gazanfer Muallim ve bazım hepinize teşekkür ederim. Sağ olun, var olun. Size teşekkür ederim. Gelip böyle eziyet çektiniz. Ancak bu zahmetin arkasında esasen Gönre Hanım durur. İstəyirəm ona verək sözü. Çox sağ olun Qəzənfər müəllim. Amma mənim rəhmətli atamın yaxşı bir sözü vardı. Biz uşaq olanda bunu başa düşməzdik. Deyərdi ki, Allahsız yerdə otur, amma axsaqqalsız yerdə oturma. Deyərdi ki, bunun mənası nədir? Allahsız yerdə otur, amma axsaqqalsız yerdə oturma. Sonra dönüb deyərdi ki, axsaqqalın olduğu yerdə Allah onsuz da olacaq. Yəni axsaqqal olduğu yerdə Allah onsuz da var. Çox dəyərli sənətçimiz İsmət Hürmüzlü buradadır. Mən son söz deməzdən əvvəl o sözünü desin, fikrini desin, yoxsa bu məclisin dadı duzu olmaz. Onu mən dəvət eləmək istəyirəm. Buyurun. Hürmətli xanımlar, hürmətli beylər, hepinizi hürmətlə salamlarım. Bilməm sən haralısan, deyəsən yaralısan. Gözlərindən yaş axar. Kök girib qaralısan, Kərküyəm, yaralıyam, kök girib qaralıyam. Əl deyər bizim Kərküyük, bilməm mən haralıyam. Kərküyüm necə Kərküyük, düşübdü saça Kərküyük, Allahdan imdad dilər hər gün, hər gecə Kərküyük. Kərkük kalalı Kərkük, başı belalı Kərkük, şahravan narı kimin sıxıb el ele Kərkük. Kərküyün yanar dağı, boynunda siyah bağı, her gün her gece gəli xəstələr sorar sağı. Kərküyün harasına ox dəgdi yarasına, axtarı təbib tapmaz dərdinin çarasına. Kurumaz, cülhə çoxdu kurumaz, dökülən şehit kanı bin il kalsa kurumaz. Çok teşekkür ederim değerli sənətçimizə. Mən hər kəsə teşekkür edirəm burada və mən burada gördüm ki artık boynumuzda bir çox iş gəldi. Bu işin biri nədir? Əkrəm Fövzünün Azərbaycan poemasını Azərbaycanda çap edib yaymaq bir.
Zəlimxan Yaqubun Kərkük poemasını da Kərkükdə çap edib yaymaq 2. Kərkükdə bir gecəni düzənləmək 3. Xocavəndə gedirik. Orda nələr çıxacaq Allah bilir qarşımızdakı vəzifələr. Mən inanıram ki, bunlar yaxşı vəzifələrdir. Biz bunların hamısını etməliyik. Çünki bu dostluğa, qardaşlığa həsr olunan bir gözəl işlərdir və biz bu qardaşlığı, dostluğu etməliyik. Bu arzu ilə də ayrılırıq. Çox sağ olun gəldiyiniz üçün. Ürəyiniz, sevginizlə sağ olun. Gecəniz xeyrə qalsın.